Bugün günorta saatlarında Kürdəmirin Qarabucaq kəndi ərazisində 8 nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib, minik avtomobili mikroavtobusa çırpılıb. Nəticədə mikroavtobusun sürücüsü Salyan rayon sakini 64 yaşlı Şahmurat Almazov və 7 sərnişin Salyan rayon sakinləri Aygün Mehralıyeva, Günel Mehralıyeva, Turanə Teymurova, Elton Məmmədov, Mahir Səfərov, Sərxan Əsədzadə, Vəzifə Mehralıyeva müxtəlif dərəcəli xəsarət alıb, yaralılar dərhal Kürdəmir rayon mərkəzi xəstəxanasına yerləşdirilib, qəzanın baş vermə səbəbləri araşdırılır.